Salam əziz tələbələr, bu bölümümüzdə, bu videomuzda daha doğrusu inventory-nin revision kitindən ilk 11 sualı etməyə çalışacağım sizə köməkli olsun deyə və siz də mənimlə birlikdə revision kitdən həmin suallara baxa bilərsiniz. Digər suallar zaten bu ilk 11 sualın təkrarı olaraq gedir eyni mövzu üzərində və çalışacağım ki, digər chapterlar üçün də revision kitdən videolar hazırlayam sizə. Burada birinci suala baxırıq. Birinci sualda deyir ki, financial statement-də inventory-ni 30 iyun 2003 üçün tapın. 30 iyun 2003 deyir. Bizdə il 30 iyun 2003-də bitir və inventory count olub nə vaxt? 7 iyul 2003-də, hansı ki, bizdə total inventory value 950 min verir. 950 min bizdə inventory value-dur. Son balans deyək ki, 7 iyul 2003-də. Və burada sualın özündə də səhvliyi var revision kitdə. Bu 2003 olmalıdır, 2006 yazıblar. 30 iyun və 7 iyul arasındakı hadisələr nələrdir? Biz mal almışıq 11.750 və malları satmışıq. Bu satış dəyərimizdir. Biz də cost of goods olduğumuzu tapmalıyıq və bizdən ambardan nə qədər mal çıxdığını tapacaq və onu da bu 950.000-in üzərinə gətirəcək. Və supplier-a 1500 dollarlıq mal qaytarmışıq. Yəni, ambarımızdan 1500 dollarlıq mal çıxıb, onu da geri gətirməliyik. Deməli, əvvəldə bar imiş ki, indi onu qaytarmışıq. 950 min bizdə son balansdır və əvvələ balansımızı tapmağa çalışırıq. İlk öncə purchased goods-larımızın dəyərini çıxırıq. 11.750-ni buradan çıxacaq və mal satmışıq 14.950-yə. 14.950 və deyirik ki, burada markupladı. Markup olduğuna görə, 15% markup olduğuna görə, 14.950 115%-dir. Və biz 100%-i tapmağa çalışırıq. 14.950-ni böləcəyik 1.15-ə. Bizdə nə qədər eləyir, onu kalkulyatından tapacaq. 14.950 bölünsün 1.15. Bu da eləyir 13.000 dollar. 13.000 dollarlıq bizdə mal satmışıq. Mal satmışıqsa, deməli, o əvvəlcə var idi, sonradan satılmışıq və ambardan çıxıb. Və 13.000-i təzədən yerinə gətiririk, yəni təzədən üstünə gəlirik. Çünki biz 30 iyunda olan ambarımızın dəyərini tapmağa çalışırıq. Və 1500-də supplier-a qaytarmışıq, ambardan çıxıb. Və deməli, onu da geri qaytarmalıyıq. 1500 gəlirik burada üstünə və 950 min çıxılsın 11.750 plus 14.500. Yəni 13.000 plus 1500 eləyir 14.500. Bu da bizdə eləyir 952.750. Cavab 952.750-dir. Keçək digər sualımıza. Which out of following costs may be included when arriving cost of finished goods? Yəni ambardakı finished goods-ların üzərində 30 durulur bu xərclər. Hansılardır? Carriage inwards 30 durulur. Burada transportation, custom, onun düzəlmə xərcləri, conversion costları, material costları hamısı var carriage inwards-ın içində, purchase istəri də həmçinin. Carriage outwards bu yoxdur. Buradakı carriage outwards, sales costları, distribution costları və s. Onlar ambara 30 durulmur. Depreciation of the factory plant, maybe. Finished goods storage cost, bu 30 durulmur. Factory supervisor wage, maybe. Bu 3 ilə 5, 3 ilə 5 bizdə production overhead-lərdir. Yəni, indirect expenses-dir. Indirect expenses olmasına baxmayaraq, şirkət siyasətində əgər production overhead-i kostlara 30 durma varsa, o 30 durula bilər. Buna icazə verilir. Administrative overhead-lərlə sales distribution overhead-lər 30 durula bilməz. Heç cür 30 durula bilməz. Hansı ki, burada finished goods-un storage cost-u administrative overhead-dir. Accounting departmentinin xərcləri administrative overhead-lərdir. Sales distribution-da isə artıq reklamlara verilən xərclər və s. Hansı ki, carriage outwards-un da içindədir. Onlar da 30 durula bilməz. Lakin factory ilə aid olan, production ilə dəxli olan indirectly belə dəxli varsa, o zaman onlar 30 durula bilər. Yəni, maybe it can be included. Yəni, bu ola bilər. Burada da maybe sözünə diqqət eləyin. Və bizdə 1, 3, 5-dir cavab